Ümid edirik ki, İran Ermənistanı Xocalı soyqırımına görə üzr istəməyə çağıracaq. Xocalı faciəsinin qurbanlarını anan İranın Bakıdakı keçmiş səfiri Əhəd Qəzayi xatırladıb ki, bir çox dünya ölkələri bu soyqırımını rəsmi şəkildə tanıyıblar. O, öz ölkəsini də erməni vəhşiliyi ilə bağlı konkret addımlar atmağa çağırıb. Ümid edirik ki, İran Dövləti və İslam Şura Məclisi bu dəhşətli hadisəyə öz təəssüfünü bildirmək, həmçinin Xocalı soyqırımı ilə bağlı həlak olmuş insanların yaxınlarına başsağlığı, günahsız şəhidlərin pak ruhuna fatihə verməklə yanaşı, həm də Ermənistanı üzr istəməyə, Azərbaycanın ərazi bütövlüyünü tanımağa və Qarabağın Azərbaycana məxsus olduğunu etiraf etməyə çağıracaq. Bunu etmədiyi halda isə Ermənistanı bu ölkə ilə əlaqələrini kəsəcəklə təhdid edəcək.